Qaradılı şahı 19-cu fəsildir. Sodom və Homorun vəf olması. Axşam iki mələk Sodoma gəldi. Ulu şəhərin darvazası yanında oturmuşdu. O mələkləri gördü və qalxıb onlara qarşıladı və yerə qədər əyilibdi. Ağalarım, qulunuzun evinə girib gecələyin və ayaqlarınızı yuyun. Sərh qalıb yolunuza davam edərsiniz. Onlar dedilər, "Yox, biz gecənə şəhər meydanına keçəcəyik." Lut onları çox dələ tutdu. Axırda onlar Lutla birgə onun evinə getdilər. Lut onları qonaq edib mayası söyələri bişirdi və onlar yedilər. Ancaq onlar yatmazdan əvvəl cavandan tutmuş qocaya qədər Sodom şəhərinin hər məhəlləsindən oğlanlar ev əhali evi əhali aldılar. Adamlar Lutu çağırıb ona dedilər: "Bu günə sənin yanına gələn adamlar adamlar haradadır? Onları bizim yanımıza gətir ki, onlarla yaxınlıq edək." Lut bayra onların yanına çıxıb Arxasınca qapını örtdü. O dedi: "Qardaşlarım, pislik etməyin. Mənim ələ gətirmiş üç qızım var. Qızlarımı sizin yanınıza gətirərəm. Onlara nə istəyirsiniz, eləyin." Oncaq bu adamlara toxunmayın, çünki onlar mənim evimin qonaqlarıdır. Kiçiklər qışqırırlar. Gəl səkil. Bu adam burada qəribdir, ancaq ağlıx edir. İndi səninlə onlardan da pis rəftar gözləyirəm. Onlar Lotafəzəm edib qapını qırmaq üçün yaxınlaşdılar. Onda içəridəki mələklər əllərini uzadıb lutu öz evinə, öz yanlarına sala və qapını bağladılar. Evin qapısı arxadan, arxada duran adamlardan evin qapısının arxasında duran adamları kiçikdən tutmuş böyüyə qədər kör etdilər. Bu səbəbdən adamlar qapını tapa bilmədilər. Mələklər Lota dedilər: "Burada daha kimin var?" Bu şəhərdə kürəkənlərin oğulların, qızların, nəsinə ona hərəkəti varsa, hamısını bir yerə çıxart. Çünki biz bu, bu yeri məhf edəcəyik. Bu xalqın əlinə qalxan şəhədl rəbbə qarşı atmışdır. Buna görələrə bizi göndərib ki, onu onu məhf edərik. Ruh gedib, yəni ki, Sodom və Hamur dediyim kimi bütün günahkar şəhərlər də İsa Məsih gələndə məhf ediləcək bütün günahkar şəhərlərin tövbə qapısı, lütf qapısı bağlanır artıq. Lotdakı imanları kelsənin surətində bizi çı yəni çıxarıb sonra məxfə edəcək. Dünyaya başçib dəhşətli bəla gələcək ans. Və əksər biz bunu görürük. Yəni imanlar ondan xəsarət almalı deyil, almayacaq. Xilas olunmuş insanlar. Sər açlanda mələklər Lotu tələ tələsilib dedilər: "Qalx yanındakı arabadına və iki qızını götür ged. Yoxsa Şəhərdəkilərin qınanmasına görə məhv olacaqsan. Lut yavaş tərəfə döndü. Rəbb ona mərhəmət etdiyinə görə həmin şəxslər onun arvadını və iki qızını əlindən tutub şəhərdən kənara çıxartdılar. Onları çıxaran zaman mələklərdən biri də dedi: "Öz səndə qurtar. Arxana baxma. Bu düzənlinin hecsinə qalma. Dağa qalx, yoxsa həlak olacaqsan." Yəni dağ burada Rəbbdi, əziz dostlar. Yəni, cəmiyyət güyə qalxacaq. Rəbbə qalxacaq. Ə öz zənnına qurtar, arxana baxma. Bu düzənlənin heç yerinə qalma. Dağa qaç. Yoxsa həlak olarsan. Lut onlara dedi: Aman ağam, indi bu qolun sənin gözünə lüft dartdı və canımı xilas etmək üçün mənə göstərdiyin xeyr-xalqlığından çox addan. Ancaq dağa çatıb bilmərəm, çünki bəla mənə də yetişə bilər və həlak olaram. Yaxınlıqda qaça biləcəyim kiçik bir şəhər var. Qoy ora qaçıb qalmaq qurtaram. Axı o ə, şəhər kiçikdir. Bələlərdən biri Lut ad idi. Sənin xatırından bunu da ed edərəm. Dediyin şəri dağıtmaram. Tezəl oraya qalsın. Sən oraya çatmamışmən hər şeyi. Mən bir şey etməyəcəm. Buna görə də o şəhər Suara adlandı. Günəş doğanda Lut Suara gəldi. Yenə İbr o suru İbrahim İbrahimin Lut baxanda Lut bir az bədənə görə hərəkət edən idi da baxanda, həyatına baxanda. Mərcur Əkana ilə bir yerdə gəlib yaşada İbranıdan ayrılması. Hə əslən baxsam buna Rəbbin iradəsi var idi, amma fikri versəsə ki, yenəcə yenə də ə, baxanda mən mələ, mələk deyir ki, ona daha qalx deyir. Yəni, bu bu yəni qorxulu olsaydı Rəbb ona deyərdi məsəl ki, qal qalax. Amma görürsüz ki, Lut qorxur ki, o orada da tağa çata bilmərəm çünki deyə bəla mənə də yetəcə bilər. Mən bəla sənə yetsəydi rəbb deyərdim sənə qutdalacağam. Həlak olar, əlak olaram deyər. sonra rəbb sodan və homorun üzərinə göydən odlu kükük yağdıracaq. Yəni dünyamız şəhərləri dünyamı də dünyanı belə rəbb belə məhfəl edəcək, belə cəzalandıracaq. Bu şəhərləri bütün düzənliyi, oralın bütün sakinlərinə və torpaqda bitən hər şeyi Məfəətə. Lotun arvadı dönüb geriə baxdı və dustuna çevrildi. İbrahim sər erkən qalxıb Rəbbinin önündə dur durduğu yerə getdi. Oradan Sodom və Homoraya bütün düzənlə baxdı. O yerdən otaq dustu kimi bir tüstü qalxsa gördü. Allah düzənlə şəhərləri məhv etdiyi zaman İbrahimi xatırladı. Buna görə də Lotun yaşlığı şəhərləri dağıdarkən onu fəlakət içindən çıxartdı. Yəni Bir çox mübahisələr var ki, əziz dostlar, yəni dünya gələcək cəzalara, xəzalardan xəsarət çəkəcəyikmi, imanlılar cəmiyyət görəcəyikmi? Amma fikriniz verdiyiniz kimi əvvəlcə lutu çıxartdır, Rəbb, sonra şəhərə məfəddir. Kilsə göyə qalxa çıx ən birinci şəhər günə şəhərdən çıxacaq, sonra məfəddir şəhərlərə. Çalamı əvəz olmaq lazımdır. Ruhani ən əlamlarına, gələcək barədə olan peyğəmbər heykəllərini bilmək lazımdır. Alman oğul vəxtında. Lut iki qızı ilə birlikdə suvardan çıxıb dağda yaşadı. Çünki sullarda yaşamaqdan qorxurdu. O iki qızla bir mağarada qaldı. Onun böyük qızı kişinə dedi: "Atamız qocalıb və bu dünyada insan adətənə görə yanımıza girməyə bir kişi yoxdur. Gəl atamıza şərab içər və onunla yaxınlığa görə öz atamızdan nəslimiz olsun." Onlar o gecə atalarına şarab içirdilər. Böyük qız içəri girib atası ilə yatdı. Atası isə onun nə vaxt durub yatıb durduğunu bilmədi. O biri gün böyük qız kiçinə dedi: "Mən dünən gecə atanla yatdım. Gəl bu gecə bu gecədə sən ona şarab içirə və sən də onunla yat ki, öz atamızdan nəslimiz olsun." O gecə yenə atalarına şarab içirdilər. Kiçik qız qalxıb onunla yaxınlıq yatdı. Atası isə onun nə vaxt yatıb oldu durduğunu bilmədi. Rotun iki qızı beləcə atalarından hamilə oldu. Böyük qız bir oğul doğdu və ondan onun adına muavq qoydu. O indiki muavların azadıdır. Kiçik qız da oğul doğdu və onun adına Benam qoydu, çünki o indi Ammonların azadıdır. Bəlkə yəni, soxlanı bu hekayə xoş gəlmir bunu oxuyanda, amma hansı ki gələcəkdə çalanda çox sadalanır Ammon xalqına, muav xalqına istisnasız çox düşmənçilik edirlər o qarınəsi yanacağını rəb göstərirdi bu hekayədən